Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Heydər Əliyev prospekt yolunun kənarında yerləşir. İpoteka yararlı bir mənzildir, kupçası əldədir. 15 mərtəbəli tam yaşayışlı binanın yerləşir mənzilimiz 10-cu mərtəbəsində. Mənzilimizin qonaq otağını sizə təqdim etdim. Bütün otaqlar isti poldan ibarətdir. Burada belə bir TV stent yığılıb. Burada yerləşir mənzilimizin ikinci otağı, yataq otağı. Bu yataq otağından eyvana çıxışı var. Heydər Parkına buradan 100 metr məsafədir. Eyvanı tam şəkildə təmir olunub, kolleksiya sistemi, qazın sayğacı və mərkəzi yol Heydər Parkı da gördüyünüz kimi buradan görünür. Şəhərə gedən marşrutlar da buradan hərəkət edir. 3 otağa düzəlmə bir mənzildir. İpoteka yararlıdır. Təmir şəxsi təmirdir. Müasir təmir olunub. Binanın iki sürətli lifti, liflər sıxma liflərindən ibarətdir. 24 saat mühafizə xidməti, yeraltı dayanacağı mövcuddur. Burada isə mənzilimizin yerləşir mətbəxi. Mətbəx də kifayət qədər genişdir gördüyümüz kimi və mətbəxdən də eyvanına çıxışı var. Işıqlı bir mənzildir. Tam mərkəz, Xırdalan şəhərinin tam mərkəzi. İpoteka yararlı. 3 otağa düzəlmə bir mənzil. Mənzilimizin giriş hissəsi, giriş qapısı seyf qapıdan ibarətdir. Girişdən sağda gördüyünüz kimi geniş belə bir şkaf da yığa bilərsiniz. Burada isə yerləşir yuyunma otağı, aksesuarlar quraşdırılıb. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Təmirdən sonra mənzildə yaşayış olmayıb. Burada isə yerləşir mənzilimizin üçüncü otağı, uşaq yataq otağı. Burada genişdir, mebel dəsti rahatçılıqla sığışır. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin, yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Sizin də satışda eviniz, mülkünüz varsa, linkdə olan nömrə ilə əlaqə saxlayırsınız, evinizi, mülkünüzü satmaqda sizə yardımcı ola bilərik. Bu günə bu qədər, sağ olun. Mənzilimizin qiyməti 128 min manatdan ibarətdir. Real alıcılara endirim nəzərdə tutulub. Bu günə bu qədər, sağ olun.